İntellekt məktəb liseyində şagirdlərin sinif otağında tədris prosesinə uyğun olmayan davranışının əks olunduğu video görüntü ilə bağlı məktəb rəhbərliyi tərəfindən müvafiq araşdırmalar aparılır və zəruri profilaktik tədbirlər görülür. Bu barədə Unikala Bakı şəhəri üzrə təhsil idarəsindən məlumat verilib. Xatırladaq ki, sosial şəbəkələrdə yayılan videoda 9-cu sinif şagirdlərinin sinifdə partaların üzərinə çıxması və qeyri-etik hərəkətlər nümayiş etdirməsi əks olunmuşdur.